Salam əziz şagirdlər. Bu gün sizlə yeni bir bölməyə başlayırıq uşaqlar. Statistika və məlumatların təsviri. Uşaqlar, bu bölmə bizim üçün vacib bölmədir. Çünki bu bölməni 11-ci sinifə qədər istifadə edəcəyik və sizdə buraxılış imtahanıdır, qəbul imtahanıdır və sairə bu imtahanlarda da bu suallardan, bu mövzunun suallarından düşmə ehtimalı yüksəkdir. Başlayaq uşaqlar. Deməli, dərsə diqqətlə yanaşın və çalışın ki, öyrənəsiniz. Başlayaq uşaqlar ilkin yoxlama. İlkin yoxlama, yəni sizin ilkin biliklərinizi. Görək bu mövzu haqqında nə qədər məlumatlıyıq. Baxırıq ona. Dərsə başlamazdan əvvəl kanalıma abunə olmağı və videolarımı bəyənməyi unutmayın. Uşaqlar, deməli, birinci sualda deyir ki, dairəvi diaqramda bir binadakı mənzillər haqqında məlumat verilmişdir. Binada cəmi 40 mənzil olduğunu bilərək suallara cavab verin. Uşaqlar, binada 40 mənzil varsa, bunları görürsünüz. 40-ın onda biri bir otaqlıdır. Gəlin bunların hamısını hesablayaq və bir otaqlanan sayı, 2 otaqlanan, 3 otaqlı, 4 otaqlının hər birinin sayını ayrı-ayrılıqda tapaq. Deməli, səhifə 85 olmalıdır. 86. Səhifə 86-dakı birinci tapşırığa baxaq. Tapşırıq 1. Deməli, yazıram uşaqlar, bir otaqlı. Bir otaq. Ot yazıram, elə olsun. Otaq kimi qəbul edeyik. Neynirəm? 40-ın onda birini tapıram. Vururam onda 1-ə. Bərabərdir 4. Deməli, bir otaqlı otaqların sayına qədər, binanın sayına qədərdir. Mənzilin sayı, yəni 4 dənə. Keçirəm 2 otaqlıya. 2 otaqlı uşaqlar onda 3-dür. 40-ı vururam onda 3-ə. Bu eləyəcək uşaqlar ixtisar aparıram. 4, 4 dəfə 12. 12 dənə 2 otaqlı mənzilimiz var. 3 otaqlıya keçirəm. 40-ı vururam 5-də 2-yə. Bu eləyəcək uşaqlar ixtisar apardım 8. 8 dəfə 2, 16. 3 otaqlı mənzilimiz var və sonuncusu 4 otaqlı uşaqlar. 40-ı vururam 5-də 1-ə. Bu da eləyəcək 8. Deməli, mənzillərimizin sayını tapdıq. İndi deyir ki, neçə otaqlı mənzillərin sayı ən çoxdur. Deməli, uşaqlar 16. 3 otaqlı mənzilimizin sayı ən çoxdur. Birincini yazdıq. Deməli, A-nın cavabı nə oldu uşaqlar? 3 otaqlı, yəni elə yənisi yoxdur, 3 otaqlı. 3. Çox səliqəli və gözəl yazdım. Gözün qələmin rəngini dəyişim. 3. Keçdim B-sına. 3 otaqlı mənzillərin sayı, bundan söhbət gedir. 1 otaqlı mənzillərin sayı nə qədər çoxdur? 12 deyir, 4-dən nə qədər çoxdur uşaqlar? 8 vahid çoxdur. 4 otaqlı mənzillərin 4də biri satılıbsa, satılmayan neçə 4 otaqlı mənzil qalıb? Uşaqlar, 8 dənə 4 otaqlı mənzilimiz var. Bu 8 dənənin deyir, 4də biri satılıbsa, yəni 2 dənəsi satılıbsa, neçəsi qalıb? 6-sı qalıb. Neçə mənzildə otaqların sayı 2-dən çoxdur? Hamısında 2-dən çoxdur. Belə. Sonra uşaqlar, keçək tapşırıq 2-yə. Tapşırıq 2-də deməli. Deyir ki, xəttə diaqramda 6 il ərzində fabrikdə neçə cüt ayaqqabı istehsal olunduğu barədə məlumat verilib. Gəlin baxaq A bəndinə. Deyir, hansı ildə ən az sayda ayaqqabı istehsal olunub? Uşaqlar, ən az sayda deyirsə, deməli bu minimum nöqtəsini tapmalıyıq. Baxın, bu qrafikin minimum nöqtəsi bu nöqtədir. Bu nöqtədə ən az sayda 2021-ci ildə ən az sayda ayaqqabı istehsal olunub. Cavab oldu 2021. Sonra B-də deyir, hansı illərdə eyni sayda ayaqqabı istehsal olunub? Eyni sayda uşaqlar, baxın, görürsünüz, 19 və 20-ci illərdə say dəyişməyib, olduğu kimi qalıb. Deməli, nə oldu? 2019 və 2020. 2020. Gəldim C-sına. 2022-ci ildə ayaqqabı istehsalı 2017-2022 buradan söhbət gedir və 2017-ci illə müqayisədə artıb yoxsa azalıb? Baxın uşaqlar, 2017-də buradaydı. 2027 idi sayımız. 2022-də artıb olub 28. Deməli, bir cüt artıb. Artıb bir cüt. Sonra, 6 ildə fabrikdə cəmi neçə cüt ayaqqabı istehsal olundu? Bunlardan eyni uşaqlar yazırıq bu şəkildə. Baxın. Deməli, 17-də istehsal olunub 27 dənə.
18'də istehsal olunub 28 dənə. 19'da istehsal olunub 29 dənə. 20'də 29 dənə. 21'də 26 dənə. Və sonuncusu 22'də 28 dənə. Uşaqlar, burada bayaq dedik ki, hansı deyir illərdə eyni sayda ayaqqabı istehsal olunub. Mən burada sadəcə 2021 yazmışam. İndi saylara baxanda görürəm ki, burada sən demə neymiş? Bu illə, bu idi hansıydı? 2022'də 28 və 2018'də də 28. Deməli 2021 və 2021, 2018, 2019 və 2020-ci illər. Onları əvvəlcədən yazmışdıq. İndi gəlin bunları toplayaq uşaqlar. Deməli, kalkulyatorla yeni istifadə eləmək istəyirəm. Sizə pis örnək olmuram. Düzdür, amma vaxtımız gedir. 26, üstə gələk 27, üstə gələk 28, üstə gələk 28, üstə gələk 29, üstə gələk 29. Cavab oldu 167. 167. Sonra keçirəm uşaqlar. Keçirəm uşaqlar, tapşırıq 167 cüt ayaqqabı istehsal olundu. Keçirəm 3-cü tapşırığa. Bunları silim. Tapşırıq 3. Deyir, sütunlu diaqramda təsərrüfatda bir ildə tədarük edilən dənli bitkilər haqqında məlumat verilib. Məlumata əsasən cavab verin. Yaxşı. A-da deyir ki, hansı dənli bitki ən az tədarük edilib? Baxın uşaqlar, darı. Deməli, A oldu darı. Gəldim B-sinə. Ən çox hansı dənli bitki tədarük edilib? Ən çox uşaqlar buğda tədarük edilib və neçə ton? 40 ton. Gəldik C-sinə. Tədarük edilən buğda qarğıdalda neçə ton çoxdur? Buğda uşaqlar 40 tondur, qarğıdalı isə 20 tondur. 40-dan çıxıram 20-ni. Qaldı 20. 20 ton çoxdur. Gəldim D-sinə. Təqribən neçə ton arpa tədarük edilib? 10 arpa 30 ton. 30 yox uşaqlar, 30-un üstündədir. Üzr sayın səhv gördüm. Təqribən neçə ola bilər? 31, 32 olar da. 32 yazaq. Mən gözüm 32 gördü oranı təqribən. Gəldik Y bəndinə. Təsərrüfatda təqribən neçə ton dənli bitki tədarük edilmişdir? İndi hamısının ümumi cəmini istəyir. Yazıram uşaqlar. Deməli, başlayıram arpadan 32, üstə gələk buğda 40, üstə gələk darı 10, üstə gələk qarğıdalı 20. Cəmi nə eləyəcək uşaqlar? Deməli, 30, 70, 102. 102 ton. Aha, belə. Uşaqlar, 3-ü də bitirdik. Keçək indi səhifə, deməli, 87-dəki ədədi orta mövzusuna. Uşaqlar, həqiqətən çox maraqlı mövzudur, ədədi orta. İndi gəlin dərsin əvvəlcə izahını deyim sizə, sonra keçək tapşırıqlara yazmağa. Deməli, ədədi orta uşaqlar nədir? Əvvəlcə sizə onu deyim. Müəyyən bir sayda ədədlərin cəminin onların sayına nisbətinə deyirik ki, ədədi orta. Misal üçün, bizə verib 4 dənə uşaq verib bizə. Deməli, olsun, elə burada da adlar var, uşaq adları. Lalə, Elxan, Samir, Anar. Bunların deyir yaşları olsun nə? Lalənin yaşı olsun 10, Elxanın yaşı olsun 12, Samirin yaşı olsun 13 və Anarın yaşı olsun 11. Bizə deyir ki, Lalə, Elxan, Samir və Anarın yaşlarının ədədi ortasını tapın. Ədədi ortasını, orta qiyməti, yəni ədədi ortasını tapana nə edir uşaqlar? Verilən ədədləri cəmləyib onların sayına bölürük. Ədədi orta bərabərdir. Yazıram. 10 üstə gələk 12. Üstə gələk 13.
üstə gələk 11. Bölünsün. Neçə dənə yaş var uşaqlar? 4 dənə yaşa. Saya yəni. Bu da bərabər nə eləyir? 22. 22. Bu nə eləyir? 13-ün üstünə 11. 24. 22. 24. 46 bölünsün 4. Oldu ədədi ortamız bu şəkildə. Aha, yəni bu da eləyəcək nə? 11,5. Ədədə ortamız oldu 11,5. Yəni 11 yaş yarım. Yəni ədəd orta budur uşaqlar. Verilən müəyyən ədədləri toplayırıq və onların yaşına bölürük. Aha. Elə bilin ki, bir şeyi ümumi misal üçün tapanda yaşlar olmasın başqa bir gündə həyatda həqiqətən bundan çox istifadə edirik. Bir şeyə yəni təqribi qiymət istəyirik. Biri deyir ki, misal üçün mən 5 kilo çeyrək yığmışam, biri deyir mən 7 kilo çeyrək yığmışam, biri deyir 8 kilo çeyrək yığmışam. Uşaqlarda tutaq ki, getmisiniz meşəyə çeyrək yığmısınız. İndi sizdən evə gələndə sizdən valideyn soruşur ki, 4 bacı qardaş olsun misal üçün. Gələndə soruşur ki, uşaqlar təqribən, yəni orta hesabla nə qədər yığmısınız? Gündəlik təqribən demirik, orta hesabla demirik, amma təxmini deyirik də, nə qədər yığmısınız? Yəni orta qiymət nədir sizdə? Yığdığımız çeyrəkləri toplayırıq, bölürük onun ədədi sayına. Bu da olur bizim təqribi, təxmini ədədi orta qiymətimiz. Aha. İndi gəlin baxaq uşaqlar. Tapşırıq 1-ə. Deyir, verilmiş ədədlərin ədədi ortasını tapın. Gəlin yazaq uşaqlar. A bəndi tapşırıq 1. A bəndi yazıram. 10 üstə gələk 16. Ədədi orta bərabərdir. Bunu yazmayaq ədədi ortanı hər dəfə. Yazıram 10 üstə gələk 16. Sayına bölürəm 2-yə. Bu da nə eləyəcək uşaqlar? 13. Kesdim bılsına 13 üstə gələk 21 böldüm sayına bərabərdir 12. 12 düz yazdım, yox səhv yazdım. 13 üstə 21 gələndə 34. 24 saçdım yazdım 17. Kestim cılsına 2, 4, 6 nə edir uşaqlar cəmimiz? 12 bölünsün sayı 3-ə. Bu da elədi 4. Sonra yazıram D bəndini. 12 üstə gələk 25 üstə gələk 44 bölünsün 3. Bu da eləyəcək uşaqlar deməli 25 üstə 44. 69. Aha. 20 deməli 3-ə böləndə 69-un üstünə 12 gələndə 81 bölünsün 3 elədi 27. Yazıram Y bəndə uşaqlar 24 plus 56 üstə gələk 27 üstə gələk 3 bölünsün. Neçəyə böləcək uşaqlar? 4-ə çünki sayı 4-dür. Bu da elədi nə uşaqlar? Deməli 70, 80, 30, 110. Yazdım uşaqlar 30 burada. 90, 90 üstüne 30, 120. Burada 34'tü. Bakın. 24 görürəm. Oraya 34 görüp yazmışam. 24. 34. Yine 24 yazıram. Vay vay. Aha, deməli bu 120-ni də 4-ə böləndə eləyəcək 30. Gəldim F bəndinə. Yazıram 7, üstə gələk 16, üstə gələk 1, üstə gələk 15, üstə gələk 6. Bölək 5. Çünki 5 dənə ədəd var. Deməli uşaqlar 22, 22-nin üstünə 29, 45, 45 elədi cəmimiz. 45-i də 5-ə böləndə eləyəcək 9. Sonra F-i də yazdıq. Bunları da silmək istəyirəm və keçirəm Q bəndinə. Deməli uşaqlar Q-da bizə nə verib? Verib ki 67 üstə gələk 4 üstə gələk 23 üstə gələk 50 bölünsün sayımız 4. Gəlin toplayaq uşaqlar bunu eləyəcək 90 90 üstünə 50 144 144-ü də 4-ə böləndə deməli 36. Sonra gəldim H bəndinə. 33 üstə gələk 53 üstə gələk 4 üstə gələk 0 üstə gələk 11 bölünsün neçə dənədir? 3 5 dənə. Toplayaq uşaqlar. 53-ün üstünə 33 gələndə eləyəcək 86 üstünə 4 90 90 üstünə də 11 101. 101 də böldük 5-ə. Bu da elədi 20,2. Sonra gəldim I bəndinə uşaqlar. I-də
1/6 üstə gələk 3 üstə gələk 2,2 üstə gələk 4,4. Yuxarıdan silim genişlik olsun. Necə silmişəm, bunu da qaldıraq yuxarıya. Hə. Bərabərdir. Bölünsün neçə? 4. Bərabərdir. 1,6-nın üstünə 4,4-ü gəlirəm uşaqlar. Bu eləyəcək 6. 6-nın üstünə 3, 9. 9-un üstünə 2,2. Bu da eləyəcək 11,2. Bölünsün 4. İndi bölək görək nə eləyir? 112-ni elə bilin 4-ə bölürük. 11-in içində 4. 2 dəfə. 32, 8. Oldu 2,8. Yazıram J bəndi sonuncusu. 4-də 3. Üstə gələk 6-da 5. Üstə gələk 12-də 7. Üstə gələk 2-də 1. Uşaqlar, bunu yazmazdan əvvəl nə etməliyəm? Toplamaları ortaq məxrəcə gətirməliyəm. Yəni bunları ortaq məxrəcə gətirək. Sizcə bunları ortaq məxrəc nədir uşaqlar? 12. Deməli, bunu vurmalıyam hər tərəfini 3-ə, bunu vurmalıyam 2-yə, bunu vurmalıyam 1-ə, bunu vurmalıyam 6-ya. Ümid edirəm ki, uşaqlar yadınızdan çıxmayıbdır bu ortaq məxrəcə gətirmək falan. Yəni birinci hissə dərslikdə öyrəndiklərimiz. Deməli, birincisi olacaq 12-də 9. 12-də 10. 12-də 7 və 12-də 6. Toplayıram. Nə eləyir? 19 məxrəc olduğu kimi qalır. Sürətlə toplayıram. Yəqin ki, bu da yadınızdan çıxmayıb. 27, 37. Elədir. 12-də 37. Görün, düz yazdım. 12-də 7-də. Vay vay. 12-də 7. Aha, indi bir də hesablayıram. 37-dən buradan silək. 19, 19-un üstünə 7, 26, 32. İxtisar aparıram 4-də, burada bərabərdir 3-də 8. Bu da oldu bizim sonuncumuzun cavabı. Keçirəm tapşırıq 2 uşaqlar, bunu da silək. Tapşırıq 2-də bizə deyir ki, cəmiyyətlərin aldıqları qiymətlərin ədəd ortasını tapın. Gəlin yazaq uşaqlar, elə birinci tapşırığın eynisidir. Deməli, tapşırıq 2. Buradan yazım ki, misala qarışmasın. Biraz da göylə yazaq. 68 plus 45 plus 34 yazıram. A bəndi. 68 plus 34 üstə gələk 45 bölünsün 3 bərabərdir. Deməli, toplayanda nə eləyəcək uşaqlar? 90, 102, 102-nin üstünə də 45, 147. 147 bölünsün 3. 14-ün içində 3 uşaqlar 4 dəfə 49. Yazıram bu bəndinə. 1,3 üstə gələk 2,2 üstə gələk 6,4 üstə gələk 4,1 bölünsün 4. Hesablayaq görək uşaqlar nə eləyəcək? Deməli 1,3-ün üstünə 2,2 gələndə 3,5. 3,5-in üstünə 4,1 gələndə 7,5 7,6 7,6-nın üstünə də 6,4 gələndə deməli 14. Məncə. Bir də hesablayayım. 10 13 bunlar da aha 14 eləyir. 14 də 4-ə bölürük. Bu da eləyəcək 3,5. Sonra yazıram cılsın uşaqlar. 12, 16 və 11. Bölürəm nəyə? 3-ə. Aha, bu da eləyəcək. Deməli, 11, 16, 27. 27-nin üstünə 12, 39. 39 da 3-ə böləndə 13. Yazıram D bəndini. Bunları gəlin silək. Yuxarıdan yazım. Deməli, yazıram D-sını. 2,1. Üstə gələk 5,3. Üstə gələk 5,4 və üstə gələk 10-da 1. Ortaq məxrəci nədir uşaqlar? Hər birinə 10-dur. Birincini vururam hər tərəfini 5-ə, 10-da 5. İkincini 2-yə, 10-da 6. Üçüncünü 2-yə, 10-da 8 və dördüncünü 10-da 1. Ay uşaqlar, mən bayaq burada bunu hesablayanda bu ədəd ortasını tapdım, tapmadım. Misal da silmişəm. Burada cavabı mən 4-ə böldümmü? Yadımdan çıxdı. Bunu gördüm, yadıma düşdü.
Geridə baxaram görüm geri qayıda bilsəm, geri qayıdıb baxaraq bunu hesablayaq. Bu da eləyəcək nə? 10'da 11, 12, 20. 10'da 20. Bu da bərabərdir 2'yə. Bunları topladıq elədi 2. 2'ni də böləcək ədəd 4 olaraq sayına 4'ə. Bu da bərabərdir 0,5. O qədər geri qayıda bilməyəcəm məncə. İnşallah 4'ə bölmüşəm. Sonra gəlirəm uşaqlar Y bəndinə. Y'sində uşaqlar 0,4 plus 3,2 plus 1,8 plus 5,4 bölünsün 4 bərabərdir. Toplayaq görək nə eləyəcək? 3,6 9 10,8 bölünsün 4. Bu da eləyəcək 2,7. Yazıram F bəndi. Bunların hamısını kəsrə çevirirəm. 0,75 üstə gələ 0,2 üstə gələ 0,25 bölünsün 3. Bu da bərabərdir 1,2 bölünsün 3. Bu da eləyəcək 0,4. Belə tapşırıq içində yazdıq, bitirdik. Bunu da xəcalətindən çıxdı. Uşaqlar keçirik tapşırıq 3-ə. Tapşırıq 3-də görək bizə nə deyir? Deyir ki, suallara cavab verin. Deyir, Aynur riyaziyyat fənni üzrə A bəndini yazırıq. Aynur riyaziyyat fənni üzrə il ərzində 5 dəfə keçirilən qiymətləndirmədən bu qədər bal toplayıbsa, aha, o nədədir? Ortası nə qədərdir? Baxın uşaqlar, sizin o KSQ, BSQ-lərinizdən illik qiymət çıxaranda da bu ədədi ortadan istifadə edirlər. Düzdür, onun özünün qiymətlərinin hesablanması var. KSQ, BSQ-nin, amma yəni bundan da istifadə olunur. Yəni gündəlik həyatımızda da istifadə olunur bu ədədi orta. Deməli, aldığı qiymətlər üzr istəyirəm uşaqlar 74 üstə gələk 89 üstə gələk 63 üstə gələk 96 nə qədər KSQ yazıb bunlar? Üstə gələk 94. Mən niyə qırmızı ilə yazdım? Bunları silim. Bir də yazıram. 74 üstə gələk 89 üstə gələk 63 üstə gələk 96 üstə gələk 94. Deməli 3 5 dənə 3 5 dənə aha bölürəm 5-ə. Yəni bunları indi hesablayaq. 74 üstə gələk 89 üstə gələk 63 üstə gələk 96 üstə gələk 94. Elədi uşaqlar 416. 416 bölünsün 5 bərabərdir. Gəlin bölək 8. Aha 16'nın içində 3. 83,2. Cavab oldu 83,2 uşaqlar. Sonra keçək uşaqlar bu bəndinə. Bunu silim. Bunda deyir ki, Şirniyyat mağazasında 1-ci həftə 37, 2-ci həftə 43, 3-cü 52, 4-cü 44 satıldı. Bir həftədə nə qədər tor satılıb? Gəlin yazaq uşaqlar. 37 üstə gələk 43 üstə gələk 52 üstə gələk 40 bölünsün 4. 37 üstünə 43 gələndə 80, 80 üstünə 40 gələndə 120, 120 üstünə 52 gələndə 172 bölünsün 4. Bu da bərabərdir uşaqlar. 17-nin içində 4 dəfə, 12-nin içində 3 dəfə 43. Deməli orta hesabla 43 tor satılıb. Görürsən maraqlıdır uşaqlar. Çox qəşəng bölmədir. Tapşırıq keçirik 4-ə. Deyir cədvəldə usta əlinin il ərzində aylar üzrə qazandığı pul manatdan verilib. Usta əli il ərzində ümumi qazancı nə qədər olub? Gələn toplayaq uşaqlar, özləri də deyir sağ olsunlar kalkulyatordan istifadə edin, hesablayın, yazıram. 850 üstə gələk uşaqlar bura köçürtmək istəyəm, birbaşa hesablayacağım. 1100 üstə gələk 1030 üstə gələk 1400 üstə gələk 1370 üstə gələk 1150 üstə gələk 1240 üstə gələk 1190 üstə gələk 1220 üstə gələk 1580 üstə gələk 1080 üstə gələk 1190
Elədi uşaqlar 14400. Deməli il ərzində bu usta qazanıb 14400 manat pul. İndi deyir ki, orta aylıq qazancı nə qədərdir? Deməli bunu nə etməliyik uşaqlar? Bölməliyik 12-yə. Bunu da bölürəm 12-yə. Bu da eləyəcək 1200 manat. Deməli aya 1200 manat orta hesabla pul qazanıb bu ustamız. Görürsüz təqribi qiymətli uşaqlar. Təqribən aya 1200 qazanıb. Amma təqribidir niyə? Çünki yanvarda 850 qazanıb. Fevralda 1100 qazanıb. Yəni 1200-dən çox qazandığı da olub. Məsəl üçün oktyabr ayındakı kimi. Və ya 1200-dən az qazandığı da olub. Amma təqribi 1200 qazanıb. Sonra gəlib baxırıq növbəti keçir tapşırığa. Deyir öyrənmə. Ədədi orta və ədədlərin sayına görə cəminin tapılması. Ədədlərin cəmi bərabərdir. Ədədi orta vurulsun ədədlərin sayı. Aha. Eyni şeydir uşaqlar. Ədədi, baxın. Ədədi orta bərabərdir. Cəm bölünsün saydır. Bunu 6-cı sinifdə inşallah keçəsiniz tənasüb. Çarpaz vurmaq deyilən bir şey var. Cəm bərabərdir. Ədədi orta vurulsun saya. Vuraq. Bu şəkildə. Düstur, yəni budur bizə yazdıqları. Yazıram, tapşırıq 4-ü yazdıq, keçirəm tapşırıq 5-ə. Deyir, 5 ədədin ədədi ortası 7-dir. Əyimiz bərabər, əy yazacağım uşaqlar qısa. Əyimiz 7-dir. Onların deyir cəmi nə qədərdir? 5 ədəd deyirsə, sayda n-dən işarə eləyirəm. Sayımız da 5-dir. Deməli, nə istəyir? Ədədlərin cəmini. Cəm bərabərdir. 7 vurulsun 5 eləyəcək 35. Bu qədər. B-ni yazıram. Ədədi orta 1.2. Ə bərabərdir 1.2-yə. Cəmdir nə qədərdir? 9 ədəddir. Sayımız bərabərdir 9-a. Cəm bərabərdir 1.2 vurulsun 9. 1.2-nə 9-a vuranda nə eləyəcək? 10.8. Tapşırıq 5-i bitirdik. Keçək tapşırıq 6-ya. Tapşırıq 6. Deyir ki, uşaqlar, 3 ədədin ədədi ortası 15-dir. 3 dənə ədədimizin ədədi ortası 15-dirsə, bu ədədlərin cəmini tapmaq üçün nə edərəm? 15-i vuraram 3-ə. Deməli, cəmimiz oldu 15 vurulsun 3 bərabərdir 45. İndi ədədlərimizin ikisini verib. 16 üstə gələk 15 üstə gələk 3-cünü verməyib x bərabərdir 45-ə. X də buradan bərabərdir 14-ə. Deməli, 14, 15, 16-nın ədədi ortası eləyəcək uşaqlar 15. Sonra keçdik bu bəndinə. 4 ədədin ədədi ortası 3.6-dır. 4-ün ədədi ortası 3.6-dırsa uşaqlar, bunların cəmini eləyəcək. Cəm bərabərdir 3.6 vurulsun 4. 36-nı da 4-ə vuranda eləyəcək 120. 120-nin üstünə 24, 144. Vergülü də qoysaq 14.4. Deməli, ədədlərimizin cəmi 14.4-dür yazıram. 3 dənə ədədi verib. 4.5, üstə gələk 2.3, üstə gələk 7.1, üstə gələk x. Bərabərdir 14.4-ə. Toplayaq, nə eləyək? 6.8, 13.9. 13.9 üstə gələk x bərabərdir 14.4-ə. X də bərabərdir. 14, onda 4-dən uşaqlar 13.9-u çıxanda eləyəcək 0,5. Sonra keçdim uşaqlar. Bunu da silim. Keçirəm C bəndinə. C-da deyir ki, 4 ədədin ədədi ortası 5,2-dir. Yəni 0,4-dür. 0,4-dürsə 4 dənəsinin ədədi ortası 0,4-dür, cəm bərabərdir. 0,4-ü vuraram 4-ə, eləyəcək 1,6. Deyir, 4-cü ədədi tapın. 0,5 hamısını onluq kəsrə çevirirəm. Üstə gəl 0,8, üstə gəl 0,25. Bu da bərabərdir. Üstə gəl x yazmadım. Plus x bərabər 1,6-ya. Toplayıram uşaqlar. Deməli, 0,5-in üstünə 0,8 gələndə 1,3. Üstə gələk, buna 30 yazın. Üstə gələk 0,25, üstə gələk x bərabərdir 1,6-ya. Bu da eləyəcək 1,55. Üstə gələk x bərabərdir 1,6. Deməli, yəni 60. Buradan x nədir uşaqlar? 0,5 imiş.
Sonra keçək tapşırıq 7-yə. Tapşırıq 7-də bizdən nə istəyir uşaqlar? Deyir ki, suallara cavab verin. Aha. 3 dənə kitabın qalınlıqlarının ədəd ortası 2,1-dir. Onlardan birinin qalınlığı 2,4. Digərinin 1,9 olarsa, üçüncü kitabın qalınlığı nə qədərdir? Baxın, bunun eynisidir tam olaraq uşaqlar. Heç bir dəyişiklik yoxdur. Sadəcə burada məsələ düzəldib bunlardan. Yazıram A bəndi üçün. Uşaqlar, ədəd ortamız 2,1-dir. Sayımız nə qədərdir? 3 dənədir. 2,1-i vururam 3-ə. Görək bizim ədədlərimizin cəmi nə eləyir? 6,3. Ədədlərimiz nələrdir? 2,4, üstə gələk 1,9, üstə gələk. Üçüncü kitabı bilirəm, bilmirəm. X bərabərdir 6,3-ə. X bərabərdir, toplayıram, nə eləyir? Deməli, elə bilinə 24-ün son 9 gəlir də, 34, bu da eləyir 43, 4,3. 6,3 çıxılsın, 4,3, X də bərabərdir 2-yə. Deməli, oldu 2. Sonra keçirəm B-sına. Bunu silim. Deməli, kitabımızın qalınlığı 2 imiş. B-da nədir? 4 qələmin orta qiyməti 60 qəpikdir. 4-ününkü 60 qəpikdirsə, 4-ü vuraram 60 qəpiyə nə eləyir uşaqlar? 2 manat 40 qəpik. İndi qələmləri verib bizə 0,7, üstə gələk 1,2, üstə gələk 0,4, üstə gələk X bərabər 2 manat 40 qəpik. Görək biz axırıncı qələmi neçə almışıq? Toplayım görüm, nə eləyəcək? 70 qəpik, 40 qəpik uşaqlar. Cəmlər nə eləyək? 1 manat 10 qəpik. 1 manat 10 qəpik, 1 manat 20 qəpik eləyəcək 2 manat 30 qəpik. Üstə gələk X bərabərdir 2 manat 40 qəpik. X də bərabərdir uşaqlar 10 qəpiyə. 10 qəpiyə nə ruçka salıb belə? İndi 10 qəpiyə qələm var. Sonra gəldik, çıxdıq orta surətə uşaqlar. Orta surət nədir? Surət nə olduğu haqqında anlayışımız var, bilirik. Oğlan uşaqlar daha yaxşı bilər maşınlarla bağlı. Misal üçün 60-dan getdi, 70-dən getdi, 90-dan keçdi. Misal üçün belə şeylər gündə həyatımızda eşidirik. İndi bizə lazımdır orta sürət. Misal üçün bir yolu gedəndə tutaq ki, gedirik Bakıdan, gedirik Göyçaya. Misal üçün deyirəm. Biz bütün yolu stabil olaraq 60-dan getmirik ki, gah 60-dan gedirik, gah 70-dən gedirik, gah 100-dən gedirik, gah 90-dan gedirik və s. Bunların bir orta qiymət çıxardırıq, ədəd ortasını tapırıq. Surətdə də orta sürəti tapmaq üçün nə edirik uşaqlar? Gedilən yolu bölürük zamana. Aha, S-i bölürük zamana, T-yə. Bunları bilirdik. S bərabərdir VT. S bərabərdir VT-yə. Bu bizim düsturumuz. Orta surətdə bərabərdir S bölünsün T-yə. İndi bunları silirəm uşaqlar. Gəlin baxaq tapşırıqlarına. 8-də deyir ki bizə. A bəndi. Elxanın babası arada dincəlməklə 3 saat ərzində zaman T bərabərdir 3-ə. 10,8 kilometr piyada yol getdi. 10,8 kilometr piyada yol getdi. Onun orta sürəti nə qədərdir? Yəni V-ni istəyir. V bərabərdir S bölünsün T. Gedilən yol bölünsün zamana. Bu nə eləyəcək uşaqlar? 10,8-i böləcəm 3-ə. Bu da eləyəcək 3,6. Deməli, orta sürəti 3,6 imiş. Sonra keçirəm B-sına. Avtobus aralarında 360 kilometr məsafə olan A-dan B-yə 11-də yola düşdü. Deməli, S-imiz 360-dır. O bəzi yerlərdə dayanmaqla B şəhərinə 16-da çatdı. 11-də yola düşüb, uşaqlar 4-də çatıb. Deyir, bəzi yerlərdə dayanıb. Yəqin ki, o dayanmanı nəzərə almırıq. Aha. İndi deyir ki, o orta sürəti nə qədərdir? 11-də yola çıxıb. 12, sonra 1, 2, 3, 4. Deməli, bu 5 saat uşaqlar yolda olub. T 5-dir. V bərabərdir 360 bölünsün 5. Bu da eləyəcək 72. Deməli, orta sürəti 72-dir. Gəldik, çıxdıq məsələlərə, mənim favorilərimə, uşaqlar tapşırıq 9-a. Aha, Anarla Lalə yarıtdı, indi keçmişik Əsmər nənəyə. Deyir ki, Əsmər nənənin 3 dənə inəkdən bir gündə sağdığı südün miqdarı litrlə verilib. Əsmər nənə bir inəkdən orta hesabla gündə neçə litr süd sağdı?
Gəlin baxaq. Neynir uşaqlar? Ədəd orta bərabərdir. 18 üstəgələk 23 üstəgələk 16 bölünsün 3. Bu nə eləyir? Deməli 34. 34-ün üstünə də 20 üst gələndə 57 bölünsün 3. 1, 20, 19. Elədi 19. Deməli, orta hesabla gündə 19 litr süd sağarmış. Keçirəm tapşırıq 10-a. Onda deyir ki, uşaqlar. İdman yarışında tapşırıq 10. İdman yarışında hər idmançının nəticəsi 5 nəfərdən ibarət münsiflər heyətinin verdiyi balların ədədi ortası kimi hesablanır. 5 nəfərin verdiyi balın. Cədvəldə 2 idmançıya münsiflərin verdiyi ballar təsvir olunub. Hansı idmançı nəticəsi daha yüksəkdir? Neçə bal? Gəlin orta balı çıxaraq görək nə eləyir. Aynur üçün yazıram. Aynur. Ədəd ortanı tapıram. 8 üstəgələk 7 üstəgələk 9 üstəgələk 9 üstəgələk 8 bölünsün 5. Nə eləyir uşaqlar? 18 16 18 üstəgələk 16 üstəgələk 7 bərabərdir 41. 41 də 5-ə böləndə 8 tam 10-da 2. İndi Səbinə üçün hesablayıram. Səbinə. 9 üstəgələk 8 üstəgələk 9 üstəgələk 8 üstəgələk 8 bölünsün nə? 5. 8, 3 dənə 8 var 24 üstəgələk 2 dənə 9 var 18 bərabərdir 42. 42-ni də 5-ə böləndə 8 tam 10-da 4. Deməli uşaqlar, Səbinənin nəticəsi Aynurdan daha yüksəkdir. 0.2 balla Səbinə qalibdir. Keçirəm tapşırıq 11-ə. Nəhayət Anar gəldi. Anar gəlməyəndə məsələlərin dadı duzu qalmış. Tapşırıq 11. Kitab yarmarkasında Anar 5 kitab, Səbinə 6 kitab aldı. Anarın aldığı kitabların Anar 5 dənə kitab alıb. Anar üçün yazıram hələ ki. Anar. Neçə kitab alıb? 5 dənə. Orta qiymət nə qədərdir? Ədədi ortası 3 manat 40 qəpikdir. Səbinənin, indi Səbinə üçün yazıram. Səbiş yazaq. 6 kitab alıb və orta qiyməti 2 manat 40 qəpikdir. Ədədi ortası 2 manat 40 qəpikdir. Kim də kitablar üçün çox pul ödəyib? Bizdən cəmini istəyir. Görək, Anar nə qədər pul verir? 3 manat 40 qəpiyə vururuq 5-ə uşaqlar. Deməli, bu nə eləyəcək? 34-də elə bilin vururuq 5-ə. Yəni, bu 0-ı buradan sileyim. Eləyəcək 150, 20, 170. Yəni, 17 manat. Sonra, 6-nı vururam indi 24-də. Bu nə eləyir uşaqlar? 120, 144, 14 manat 40 qəpikdən bərabər. 14 manat 40 qəpik. Deməli, kim çox pul xərcləyib uşaqlar? Samir. Yox, Anar daha çox pul xərcləyib. Deməli, burada da nədir uşaqlar? 17-dən deyir nə qədər çox? 17-dən çıxıram 14 manat 40 qəpiyə. Bu da eləyəcək 2 manat 60 qəpik. Çox pul xərcləyib. Bunu silirəm uşaqlar, keçək 12-yə. 12-də deyir ki, Samir əvvəlcə nə edib? 1 saat ərzində 6 kilometr. Sonraki 1 saat ərzində 8 kilometr yol qət etdi. Onun orta sürəti nə qədərdir? Deməli, gedib nə qədər? 6, 8, 14 kilometr yol gedib. 14 kilometr yol gedib. Neçə saata uşaqlar? 2 saata. S 14-dür. T'miz, zamanımız, ingilisini yadınızda saxlayın, time. Fizikadan da keçəcəksiniz bunu. Zamanımız 2-dir. V bərabərdir 14 bölünsün 2, bu delədi 7. Sürəti deməli 7-dir. Sonra keçirəm tapşırıq 13 uşaqlar. Həqiqətən çox maraqlı dərsdir uşaqlar. Bilmirəm sizin üçün də maraqlıdır ya yox. Mən həm belə öyrənməsi rahatdır, misalları rahat, tapşırıqları özü maraqlıdır. Yəni insan istəyir ki, tapşırıqları yazdıqca yazsın. Gəldik 13-ə. Xəttə diaqram verir bizə. Deyir ki, diaqramda bir ailənin ilk 6 ayında kommunal xərcləri təsvir edilmişdir. Kommunal yəni qazı işığı xərclənən pul. Bu ailənin orta aylıq kommunal xərci nə qədərdir? Yanvarda uşaqlar xərcləyib, gəlin baxaq. Deməli, yanvarda xərcləyib, baxın, 110 manat pul veriblər.
110 manat. Fevralda xərcləyiblər 120 manat. Sonra martda xərcləyiblər 120 manat. Apreldə uşaqlar xərcləyiblər, gəlin bunu silək. Apreldə xərcləyiblər 110 manat. Və mayda, apreli yazdım. Mayda xərcləyiblər 90 manat. İyunda xərcləyiblər 80 manat. Havalar isindikcə kommunalda azalır, qaz az yazır. Deməli, toplayıram. 110, üstə gələk 120, üstə gələk 120, üstə gələk 110, üstə gələk 90, üstə gələk 80, elədi 630. Bizdən deyir ki, orta aylıq soruşur. 630. Uşaqlar, 630 6 ayda xərclənən puldur. Bizdən bunun ədəd ortasını istədiyi üçün böləcəm 6-ya. 105. Cavab oldu 105. Bu da belə. Silirəm, keçirəm. 14-ə. Aha, deyir ki, diaqramda bir həftə ərzində hər gün saat 12-də ölçülən temperatur təsvir edilib. Həftə ərzində orta temperatur nə qədər oldu? Deməli, uşaqlar, birinci gün olub 27. İkinci gün olub 26. Baxın, belə xətt deyirik, tapırıq. Üçüncü gün olub 28. Dördüncü gün olub 28. Üstə gələk. Beşinci gün olub 30, çox olub 5-ci gün. 6-cı gün olub uşaqlar şənbə günü yenə 27. Üstə gələk. Bazar günü olub uşaqlar 30. Gəlin hesablayaq uşaqlar. Aha, deməli 27, üstə gələk 26, üstə gələk 28, üstə gələk 28, üstə gələk 30, üstə gələk 27, üstə gələk 30. Elədi 196. Bərabərdir 196. İndi uşaqlar deyir, həftə ərzində orta temperatur. 196 bir həftədəki cəmdir. Biz onu tapmaq üçün böləcəyik ədəd ortanı tapmaq üçün 7-yə. Eləyəcək 19-un içində 7 2 dəfə. 56-ın içində 8 dəfə oldu 28 dərəcə. Deməli, orta temperaturumuz 28-dir. Gəldik, çıxdıq, tapşırıq 15 uşaqlar. Bu bizim deyəsən sonuncu tapşırığımızda. Aha. 15. Deyir ki, sonlu diaqramda basketbol komandasında iştirak edən 5 oyuncudan 4-ünün boyu verilib. 5-ci oyuncu isə Səbinədir. Komandadakı oyuncuların orta boyu 145 olarsa, Səbinənin boyu nə qədərdir? Deməli, uşaqlar, 5 oyuncumuz var. 4-ünün boyunu verib, bir dənə Səbinəni verməyib. Gəlin tapaq. Səbinənin yazıram boyu olsun x. Uşaqların boylarını yazıram 135. Üstə gələk. Elxanın boyu 155. Üstə gələk. Lalənin boyu 140. Üstə gələk. Samirin boyu 160, 160. Üstə gələk. Səbinənin boyu da x. Uşaqlar, bunların ədədi ortası 145-dir. Bunun cəmini tapmaq üçün nə edirəm? Cəm bərabər 145-i vururam saya. Neçə nəfər uşaq var? 5 nəfər. Bu da eləyəcək nə? 25 2 yadda. 22 yadda, 22 2 yadda. 725 bərabərdir 725-ə. Aha. 725. Deməli, bunu sileyim, imdaddan yazıram. X bərabərdir 725 çıxılsın. Bunların cəmliyi nedir uşaqlar? 290. 290. Bu da eləyəcək 300. 590. 590'a çıxdım. Bu da eləyəcək 5. 72'dən də 59'unu çıxanda eləyəcək nə? Deməli 3, 6-dan da 5, 5, 135. Deməli, Səbinənin boyu nə qədər imiş uşaqlar? 135 imiş. Səbinənin Aynurun boyu bərabər imiş. Uşaqlar, bunu tapşırıqların sonuna gəldik. Sizə belə bir şey təklif etmək istəyirəm uşaqlar. Mən sinifdə öz şagirdlərimdən də bunu belə bir şey etmişəm.
Tutaq ki, sinifdəki uşaqların hər birinin çəkisini toplayıb onların ədəd ortasını tapmışıq sinifdə uşaqlarla və yaxud onların sumkalarının çəkilərini hesablayıb tərəzi aparıb onların sumkalarının çəkilərinin ədəd ortasını tapmışıq. Və ya siz də müəllimənizə belə bir şey təklif edib, həqiqətən uşaqlar üçün də maraqlı olur. Hesablaya bilərsiniz uşaqlar. Sağ olun, salamat qalın. Növbəti dərslərdə görüşənə qədər kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın uşaqlar. Hələlik.